Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xalq artisti Aygün Kazımova müğənni Səidə Sultanın toy fotolarını paylaşıb. Axşamaz xəbər verir ki, pop diva ifasını ailə qurması münasibətilə təbrik edib. Mənim gözəl, dəcəl qızım, səni təbrik edirəm. Bütün xoşbəxtliklər və gözəlliklər sənin olsun deyə Kazımova paylaşımında yazıb.